Sözümə baxmayan sözlər var. Gözümə bir daha baxmayan gözlər kimi. Küssəm çox elə vecinə alan mı var? Barışıram taleyimlə barışan kimi. İçimdə tufan var, boran var, bir hal var. Amma deyəmirəm dərsini bilməyən bir aptal kimi. Naz eləsəm nazımı bir çəkən mi var? Tutuldum göyüzü tutulan kimi. Şehirdə misra var, heca var, vurğu var. Mənsə baxıram qələmi ilk əlinə alan uşaq kimi. Cümlənin nə başı, nə ayağı var. Güya indi yazmaq istəyirdim Ramiz Rövşən kimi. Mən sənə deyim ki, Ramiz Rövşən ömründə belə yazmağa cəsarət eləmək. Aldın payımı? Mən daha cəsarət. Mənim xahiş edirəm cəsarətimi almışsın. Almışsın cəsarətlisən. Amma indi sənin təsəlli qulaq asılır Ramizlərin yanında xeyri cəsarətlənəcək şairlər. Xahiş edirəm, mən ciddiyəm. Yox, sənin ciddi almayanlar var.